İndi Şuşa və bütün Qarabağ hər bir hakimiyyət təmsilçisinin fəaliyyətini qiymətləndirmək üçün bir barometrə çevrilib. Lakin bir qism siyasət, media və şəbəkə adamlarının dövlət başçısının məqsədlərini təhrif edərək bütün məmurlara nifrət yağdırması, ölkəmizi məğlub Ermənistanın hakimiyyəti ilə az qala bir sırada göstərməsi yol verilməzdi. Bunu Milli Məclisin iclasında deputat Zahid Oruc bildirib. O qeyd edib ki, kimsə külli miqdarda dövlət vəsaitini mənimsəyibsə, o, əməllərinə görə cavab verməlidir. Prezidentin yüksək vəzifə tutan bir neçə hökumət üzvünü tənqid eləməsi cəmiyyətdə böyük əksədə doğurdu. Halbuki ötən illər ərzində 3 nazirin və 7 icra hakimiyyəti başçısının cəzalandırılması, 2015-ci ildə MTN-in ləğvi, iqtisadiyyat, sosial və nəqliyyat sahələrində, o cümlədən 2019-cu ildə hər 3 hakimiyyət qolunda əsaslı dəyişikliklərin aparılması dövlət başçısının kadrlara münasibətdə həmişə sərt tələblərlə yanaşdığını sübut edir. Lakin yüksək kinli şəxsləri tənqid edərkən 10 illər ərzində əldə olunan bütün uğurları inkar etmək, xüsusilə də vətən müharibəsində qələbəmizə zərbə vurmaq qəbul edilməzdir. 3-5 nazir dövlət demək deyil, dünyada belə analogiya yoxdur. Bir nazir ucbatından 10 minlərlə dövlət qulluqçusunu oğru, quldur, talançı adlandıranlar Qarabağ məsələsi həll olunduğu üçün son silaha əl atıblar, məmur məsələsi. Prezident tarixi qələbədən sonra yeni hakimiyyət quruculuğunu uğurla davam etdirir. Bu, qətiyyən parçalanma, qütbləşmə, iqtisadi maraqlar mübarizəsi deyil. Prezidentin xarakteri və idarəçilik siyasətini izləyənlər bilir ki, o millətin iradəsini, ictimai fikri öz siyasətində nəzərə alır. Lakin dövlət vəzifələrinin təyinatları, yaxud çıxarılmalar, küçə və meydanların, virtual aləmin təzyiqi altında heç zaman baş vermir. Müqayisə üçün Mixail Saakaşvili bir neçə il ərzində hökuməti 4 dəfə dəyişmişdi və hamı onu sovet mirasını ləğv eləyib xalq hakimiyyətini quran lider adlandırırdı. İndi informasiya məkanımızda tüğyan eləyən köhnələr və yenilər, xaricdə təhsil alanlar və yerli diplom daşıyıcıları, rusofillər yaxud qərbpərəslər, 5-ci yoxsa 6-cı kolon təmsilçiləri bölgələrini dövrəyə çıxaranların iki məqsədi var. Birincisi, 30 il əvvəl partiya sovet rəhbərlərini və dövlət aparatını ifriz etdikləri kimi müharibəni qazanan bir hakimiyyətin resurslarını xarici hədəflərdən çəkindirib daxildə artan gərginliyə və süni qarşıdurmalara yönəltmək. İkincisi, prezidentin yeni hakimiyyət quruculuğunun qarşısını almaq. Bəli, dövlət başçısının tənqidi hamı üçün bir siqnaldır. Ona görə də təklif edirəm ki, Amerikanın dövlətçilik ənənəsində əsrlərdir davam edən o ənənə bizdə də siyasi vəzifə tutan nazirlər, hakimlər və dövlət qulluqçuları kimi onlar da and içsinlər. Eyni zamanda dövlət qulluğuna dair yeni məcəllə qəbul olunsun.